Salam əziz və hörmətli məsləhətçilər. Bildiyimiz kimi, Pabellik şirkəti hər zamanki kimi aktiv olmayan məsləhətçiləri də yaddan çıxartmır. Yeni aksiya keçirilir və həmin məsləhətçilərin adlarına Volkanem kişi ətri 90 milli hədiyə düşüb. Bu hədiyələri siz necə götürə bilərsiniz, necə sifariş edə bilərsiniz? Bunun haqqında hazırladığım videomu sizə təqdim edirəm. Bunun üçün hansı browserdən istifadə edirsinizsə, həmin browser vasitəsilə daxil olursunuz fabellik.com saytına. Fabellik.com saytına daxil olduqdan sonra məsləhətçinin kod parolunu yazırsınız və daxil olursunuz şəxsi kabinetinə. Kod parolu yazıb şəxsi kabinetə daxil olduqdan sonra Aformit zakaz düyməsinə vurulur Zakaz po artikulu düyməsinə vurulur Və biz kataloq qiyməti ilə 37 manat 50 qəpiklik sifarişi yerləşdiririk məsləhətçinin səbətinə. Məsələn, bir dənə inkognito ətri. Baxın, burada kataloq qiymətinə hələ ki 25 manat 94 qəpikdir. Məsələn, 2 dənə də ekspert seriyasından saç plastası əlavə edirəm. 34 manat 82 qəpiyədir. Bizə lazımdır 37 manat 50 qəpiyəlik sifariş. Bir dənə də maska əlavə etdim. Artıq 38,81 manat kataloq qiymətindən sifariş oldu və bizim üçün təklif olunan aksiyalar bölməsinə daxil oluruq. Baxın, burada marketingo və aksiya var. Həmin aksiya bölməsinə vururuq. Baxın, burada ekskluzivni predlajenə parfüm və podarıq. Vubrat tavarı düyməsinə vurulur və Baxın, Volkani ətri. Çox məsləhətçilər sual verir ki, biz bu ətri növbəti kataloq götürəcək. Amma bu belə deyil. Sifarişimizi yerləşdirib 37 manat 50 qəpiyə keçən kimi avtomatik bu bizim bizə təklif olunur və biz bunu seçim edə bilərik. Primerit düyməsinə vururuq. Korzinaya keçid alırıq. Baxın, Volkani ətir hədiyə düşdü bizim səbətimizə. Prodoj düyməsini vururuq. Və sifarişi təsdiq edə bilərik. Hər kəsə uğurlu alış-veriş arzu edirəm.